Yandırdın qəlbimi aman, o qaşları çaman. Gəl bu evimə inan yar. Dostlar, gəlin bura inşallah. Xoş gəlibsiz. Hamınız səfa gətiribsiz. İnşallah bu günlər Ayşə xanımla bir dənə çiçək kimi ev tapmışıq ki, qırmızı gül bunun yanında qələt eləyir. Eləyir eləmir Ayşə xanım. Bəli, bəli, çox möhtəşəm və səliqəli bir evdir. evdir. Ağ, qırmızı, evin özü super bir rəngli olan mükəmməl evdir. Evimizin padvalı var, 3 otaqlı, super bir qiymətə. Ayşə xanım, bir dənə belə fırlanın, zəhmət Gözlərim olmasa. üstə. 54 mindən düşüb 49 min Azərbaycan Bunu manatına. göstərək ki, görsünlər. Qoy yaxından. nağd olsun, sübut olsun. Evimiz yerdən 6 daşın üstündə, kürsülüdür, tam da qoşa daşdır. Daxil olaraq evin içinə. Evimizin yerləşmə yeri Bilən qəsəbəsi, Ülvi Şadlıq Sarayından aşağıda 2-ci şəhər küçəsinin düz yanında. Gəlin bura. Bunu deməyiniz yerinə düşür ki, çünki çox vaxtı bizə zəng edirlər, Masazırdandı mı, Xırdalandandı Bəli, mı? ipoteka krediti verilmir, nağdı satılır, dəyərli dostlarım və sənəd də icra hakimiyyətin fərdi yaşayış üçün verilir, çıxarış sərəncamıdır. Evimizin bax giriş ayaq hissəsində bir dənə sanitar qovşağı. Yeri gəlsə aksesuarını da yığdırıb verərik. Gəlin bura, evimizin bir dənə böyük geniş, iri zalı. Pəncərəsi də düz birbaşa zalın başına baxır. Bu proyektdən yana mənim müştərilər vaxtlarında öldürürdülər ki, Rövşən, bundan çıxar, bundan. Bundan gəldi, bundan al ginən sən bundan. Evimizin mətbəxi. Full bir dənə mətbəxdir, geniş. Otur burada istirahət elə mətbəxdə. Gəlin bura. Evimizin yataq otağı səliqəli və geniş, rahat bir yataq otağıdır. Gəlin bura, böyük yataq otağı istəyirsən, no problem. Bir yerində böyük, geniş bir yataq otağı. Əlaqə nömrələrimiz Aysun xanımın əlaqə nömrəsi 055 570 96 40. 051 558 08 28 Rövşən bəyin əlaqə nömrələri. Nömrələrimiz hər iki nömrəmizdə də aktivdir. Gəlməmişdən öncə cibinizə beh demirəm, pulu qoyun gəlin. Çünki beh qiymətinə ev satırıq. Allah xeyrimizi versin. Amin.